İnsanlar artık açık şekilde danışır ki, iyunda Xankəndi Bakının nəzarətinə keçəcək. Xəbər zamanı xəbər verir ki, bu barədə Qarabağdakı erməni separatçılarının keçmiş ombudsmanı kimi təqdim edilən Ruben Məlikyan, Azərbaycanlı fəal Əhməd Şahidovun bu barədə açıqlamasına reaksiyasında yazıb. Hesab edirəm ki, ortada sadə bir Azərbaycanlı Türk-Nikol anlaşması mövcuddur. İnsanlar artık bu barədə açıq şəkildə danışırlar ki, iyunda Xankəndi Bakının nəzarətinə keçəcək. Qısaca desək, hər şey edilməlidir ki, Türk-Nikol seçkilərdə mümkün qədər az səs alsın. Bütün güc sərf olunmalıdır ki, seçkilərin saxtalaşdırılmasının qarşısı maksimum alınsın. Anlamaq lazımdır ki, istənilən Türk-Nikol düşməndir, o bildirib. Qeyd edək ki, ictimai fəal Əhməd Şahidovun sosial şəbəkə hesabında iyunda Xankəndi Bakının tam nəzarətində olacaq. İstər güc, istərsə sülh yolu ilə sözləri Ermənistanda müzakirələrə səbəb olub. 10 noyabr bəyanatında aydın şəkildə yazılıb ki, Xankəndi və digər şəhərlər tədricən Azərbaycan ordusunun nəzarətinə keçəcək. Nikol Paşinyandan soruşun, Şahidov yazıb. Bunun ardınca Qarabağ separatçıları təksib yayıblar və Xankəndini Rus sülh məramlıları və Artsax ordusunun qoruduğunu elan ediblər. 20 iyunda Ermənistanda növbədən kənar seçkilər keçiriləcək.